Ucar rayon Mərkəzi Kitabxana Sisteminin 22 saylı Qaracalı Kənd Filial Kitabxanasının kitabxanaçısı Rəsulova Hicran. Salam əziz oxucular, hər il ölkəmizdə 15 sentyabr bilik günü kimi qeyd olunur. Bununla əlaqədar mən sizlərə məlumat vermək istəyirəm. Bilik günü Azərbaycanda məktəblərdə dərslərin başlandığı gün qeyd edilir. 2004-cü ilə qədər həmin gün sentyabrın 1-nə təsadüf edirdi. Lakin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanı ilə Azərbaycanın bütün təhsil müəssisələrində dərslərin 15 sentyabrdan başlanması qərarı alınmış, beləliklə həmin gün bilik günü elan edilmişdir. Bilik günü məktəb həyatına qədəm basan birincilər üçün səbirsizliklə, təntənəli şəkildə qarşılanacaqları bir gündür. Onlar əlifbə ilə tanış olub, kitablar oxuyur, şeirlər əzbərləyəcək və beləcə ilk zəngin sədası ilə yeni həyata, məktəb həyatına qədəm qoyacaqlar. Son illərdə Azərbaycan təhsili yeni inşaat dövrünə qədəm qoyub. Prezident İlham Əliyevin qayğısı, Heydər Əliyevin fondunun həyata keçirdiyi layihələr Ulu Öndərin təhsil siyasətinin uğurlu davamının göstəricisidir. Bir faktı xatırlatmaq kifayətdir ki, ölkəmizdə təhsil sisteminin bütün pillələri üzrə dövlət proqramları uğurla həyata keçirilir. Azərbaycan təhsilində ən uğurlu nəticələrdən biri məktəb tikintisinin geniş füsət almasıdır. Bugün övladlarımız ilk dəfə məktəbə qədəm basıblar. Lakin gün gələcək məktəbimiz onlar üçün əziz və doğma olacaq, ikinci evə çevriləcək. Bu uzun və şərəfli yolda onların